Dünen Azık'tan çıktık, Şuşa'ya geldik. Yollar çok hele ki berbat vaziyetteydi çünkü yol yoktu. Zefer yoluyla gelmiştik. Ancak torpak yoludu helelik. Çünkü hele havalar soğuk geçir. Asfalt döşemek mümkün değil. Palçık idi. Ve güçlü duman var idi. Ona göre Azık'tan Şuşa'ya 1 saat 45 dakika geldik. Gece Şuşa'da kaldık. Seher saat 9'da çıkmışık. Ve gidirik. Bir nece tedbir var. Hava açıktır ancak yine de bulutlar şehrin üstündedir. Geçen defa yanvar ayında gelmiştik. Natevan Uzeyir Hacıbeyli'nin ve Bülbül'ün düşlerini Şuşa'ya kaytardık. Ve bugün bir daha Şuşa'ya gelmek büyük insana zevk verir. Sol tarafta bak görmek olar Şuşa'nın dağları karlı, dumanlı. Vagif'in mekberesinde tezlikle berpa işleri başlanacak. Mekberenin evvelki görkemi berpa edilecek. Bugün berpa işlerine start verilecek. Mescidlerin berpasıyla bağlı artık müvafik gösterişler verildi. İlkin araştırmalar başlanıldı. Ve yakın gelecekte layihə təqdim edilecek. Bak, Şuşa bütün mövsümlerde güzeldi. Kulağları da berpa edecek. 30 yıl ərzində ermeniler bütün kulağlarımızı qurudurlar. Görün şehir ne gündeydi. Görün. Düşmən ne günə salıb Şuşanı. Vagifin məqbərəsine yaxınlaşırıq. Artık işlere start verilib. Layihəyə bakmışam. Bak burada foto şəkillər də var. Ulu Öndər Heydər Əliyevin burada olarken həm açılışda iştirak edib, həm Vagif Poeziya günündə iştirak edib. Tarihi berpa edilir.
Bəli, bu layihəni Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna has olan zövqlə Mehriban xanımın rəhbərliyi ilə. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına və birinci xanıma bu kompleksin bərpası layihəsi ilə bağlı məlumat verdi. Bu layihə Heydər Əliyev fondu tərəfindən həyata keçiriləcək. Layihənin icrası zamanı məqbərənin əvvəlki vəziyyətinin bərpasına xüsusi diqqət yetiriləcək. 1992-ci ildə ermənilər Şuşanı işğal edərkən bu abidəni də vəhşicəsinə dağıdıblar. Bu şəkilləri mən arxivdən tapmışdım. Vagif Poeziya günləri keçirilir. 1982-ci ilin yay ayında. Məqbərənin önündə, ulu öndə Heydər Əliyev. İnsanlar da bak burada iştirak edirlər bu tədbirdə. Geçen dəfə burada olarkən bu yerə fikir verdim və dedim ki, arxivdən şəkillər tapılsın, burada nə olub və bu şəkil tapıldı. Bak, görürsünüz. Vagifin deməli təsviri. Bak, bu divarda olmuşdur. Mənfur düşmən bunu da söktü. Bu mərməri də söktü. Bu da sinə daşı idi. Qəbrin üstündə sinə daşı idi. Bunu da söküb. Vandal, erməni söküb bunu. Daha bir neçə şəkil tapmışam arxivdən. Ulu Öndərin o vaxt Şuşaya səfəri ilə əlaqədar. Mən də buradayam. Cidir düzündə. Bunu bir dəfə göstərmişdim. Natəvan bulağının önündə. Bir şəkildə var. Göstərməliyəm. Burada Vagifin büstü də var idi Şuşada. Keçən dəfə burada olarkən mən göstərdim ki, ermənilər orada büstü söküb dükan tikmişdi. Bax, bu da. Vagifin büstü Ulu Öndərdə. Ona baxır. Bu büstü də bərpa edəcək. Sonra dövlətimizin başçısı, birinci xanım və Leyla Əliyeva Pənahəli xanın sarayının qalıqlarına baxdılar.
Bu tikili Şuşa şəhərinin tarixi mərkəzində yerləşir və Qarabağ xanlığının banisi Pənah Əli xanın iqamətgahı olmuş tarixi sarayıydı. Erməni vandalları işğal zamanı bu tarixi abidəni də dağıdıblar. Bura Pənah Əli xan sarayı olub. Şuşanı quran, Şuşanı salan Pənah Əli xan özü üçün burada saray tikdirib. İndi görün, ermənilər nə günə salıblar bu sarayı. Tarixi abidə idi. Mənfur düşmən gəlib, bizim torpağımızı zəbt edib, insanları qovub, tarixi abidələrimizi dağıdıb, söküb, vandallıq edib, barbarlıq edib. Bütün beynəlxalq təşkilatlar bax gəlsinlər, görsünlər bunu. Ermənləri müdafiə edən, onları dəstəkləyən, onlara həmişə arxa dayaq olan dairələr gəlsinlər, görsünlər bu vəhşilər nə ediblər. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarix abidəsini bax, bugünə qoyasan. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərəyə oxşayır. Bunu nəzərdə tuturam. Sonra Prezident İlham Əliyev Molla Pənah Vaqifin büstünün qoyulacağı əraziyə gəldi. Molla Pənah Vaqifin büstünün bərpası layihəsi də Heydər Əliyev Fondu tərəfindən icra olunacaq. Belə olur. Bu da postamentin bir növrəsidir. Ermənilər dağıdıblar, biz bərpa edəcəyik. Erməni vandalları işğal zamanı Şuşa şəhərinin mərkəzi meydanında yerləşən 19-cu əsrə aid Kervansaray tarix memarlıq kompleksində dağıdıblar. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Kervansaray tarix memarlıq kompleksinə baxdılar. Dövlətimizin başçısına burada görüləcək işlərlə bağlı məlumat verildi. Çox gözəldi. Aləm. Bura nədir Kervansaray kimi turistlər üçün unikal bir imkandır? Kervansaray yəni otelistlər həmişə yəni bura olsun siz deyin ki, otel olur. Yəni birinci burada Kervansaray olur. İkinci mərtəbə. İkinci mərtəbə.
Şəhərdə erməni vəhşiliyi ilə üz-üzə qalan tikililərdən biri də Şuşa Dövlət Rəsim Qalereyasının binasıdır. Qalereya 1982-ci ildə yaradılıb və işğal dövrünə dək 1992-ci ildə dək fəaliyyət göstərib. Burası resim galeriyası olup, Şuşa şehrinin resim galeriyası. Azerbaycan hükümeti burada galeriya təşkil etmiştir. İşğal zamanı düşmənlər buranı öz məqsədləri üçün istifadə etmişdir. İndi tamamilə yenidən bərpa ediləcək və yenə də resim galeriyası kimi fəaliyyət göstərəcək. Sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Qarabağ Mehmanxanasında aparılacaq təmir bərpa işləri ilə tanış oldular. Mehmanxana ötən əsrin 80-ci illərin əvvəllərində inşa edilib. Bina baxımsızlıqdan tamamilə yararsız vəziyyətə düşüb. Burada görüləcək işlər nəticəsində mehmanxana müasir səviyyəyə çatdırılacaq və Şuşa şəhərinə səfər edəcək qonaqların rahatlığı üçün bütün şərait yaradılacaq. Dövlətimizin başçısı və birinci xanıma Şuşa şəhərində tarixi dini abidələrin bərpası ilə bağlı görülən işlər haqqında məlumat verildi. Avostelin otaqları belə olacaq. İşğal dövründə oteli də demək olar ki, dağıdırlar, cəmi bir mərtəbə burada işləyib. O pis vəziyyətdə idi. İndi qısa müddət ərzində bu şovrum kimi hazırlanıb. Bütün otelin otaqları bu stildə olacaq. Qarabağ otelində gedən yenidən qurma işləri ilə tanış olduq. İşğal dövründə otel faktiki olaraq fəaliyyət göstərmirdi. Cəmi 1-2 mərtəbə fəaliyyət göstərirdi. Otel də Sovet dövründə Azərbaycan büdcəsi hesabına tikilmişdir. Adı da ona verilmişdir, Qarabağ oteli. Sonra mənfur düşmən bunun adını dəyişdirib Şuşi Palas koyup, Şuşi adlı bir şehir yoktu, hiç olmayıp ve hiç vakit olmayacak. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva ve kızları Leyla Əliyeva Şuşa Xalça Muzeyinde de oldular. Qarabağ xalçaçılıq sənət ənənələrinin öyrənilməsi, korunması ve yaşadılması məqsədilə yaradılan bu müzey de işğal zamanı ciddi ziyan görüb. Dövlətimizin başçısı birinci xanım və Leyla Əliyeva Şuşada park otelin yerləşəcəyi binaya da baxdılar. Yenidən qurmadan sonra otel qonaqlarını müasir səviyyədə qarşılaya biləcək. Burada keçmiş sanatoriyan korpusu olur. İşğal dövründə bundan otel kimi, küçük otel kimi istifadə etmişdi, amma çox primitiv bəlgədə. Çox belə biyabır, çivir şərait var idi. İndi yenidən bərpa edilir. Bu da showroomdur. Otelin otaqları bax belə olacaq. Və bu il bu otel artıq istifadə veriləcək.
Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi Aydın Kərimov dövlətimizin başçısına icra olunacaq layihələrlə bağlı məruz etdi. Prezident İlham Əliyev Şuşada görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdi. Şuşa sanatoriyasına da baxış keçirdik. Orada da korpusların bir çoxu ermənilər tərəfindən dağıdılıb. Amma bəzi korpuslardan istifadə etmək olacaq. Və burada da kiçik otellərin yaradılması nəzərdə tutulur. Nəzərə almalıyıq ki, Şuşaya çox böyük turist axını olacaqdır. Ona görə burada 5, 4, 3 ulduzlu otellər olmalıdır. Buradan da şəhərin ətrafında yerləşən dağlara gözəl mənzərə açılır. Amma bir də görürük ki, görün, ermənilər burada demək olar ki, bir binanı tikmirlər. Bəlkə də bu binanı tikiblər, bu da bir eybəcər bir tikilidir. Ancaq Sovet vaxtında Azərbaycan tərəfindən tikilmiş binalardan istifadə etmişdir. Azərbaycanlıların evlərində yerləşmişdir. Bütün bu evlər Sovet vaxtından qalan evlərdir. Xruşovkalardır. Bunlar da öz müddətini çoxdan artıq necə deyirlər, bitiriblər. Və bu binaların vəziyyətinə indi diqqət yetirilməlidir. Şuşada işğal dövründə haradasa 2000 adam yaşayırdı cəmi. Onların da böyük hissəsi hərbiçilər idi və onların ailə üzvləri. Ayrıca bu binaların böyük hissəsi belə qalmışdır, boş. Ah, bir dənə yani, normal vəziyyətdə bina burada var, yoxsa yox. Ermənilər Şuşanı elə bir ki, erməni şəhəri kimi qələmə vermək istəyirlər. Halbuki Şuşanın təməlini qoyan Pənah Əlixan olub və həmişə burada Azərbaycanlılar yaşayır. Yaxşı, erməni şəhəri idisə, əl gəzdirərdiniz də. Şuşa kimi mənzərəsi olan, təbiəti olan şəhəri belə günə salmaq vəhşilikdir. Bax, bax, sağa. Bu, bunların tükanı olur. Azərbaycanlılarının evlərini dağıdıblar. Və hesab edirdilər ki, bu işğal əbədi olacaq. Biz işğala son qoyduk. Mən demişəm ki, Şuşa nəinki Azərbaycanın, dünyanın ən gözəl şəhərlərinin birinə çevriləcəkdir. Və buna nail olacaq. 100%. Bu da Real Məktəbin dağılmış binasıdır. Ermənilər, bax, nə günə salırlar bu binanı. Sol tərəfdə də mənə verilən məlumata görə internat məktəbi olub. Bunu da dağıdıblar. Ancaq fasad hissəsi qalıb. Şuşadan ayrılırıq. Yenə də ayrılmaq istəmirik. Şuşa insanı özünə o qədər cəlb edir ki, bura gələn insan buradan qayıtmaq istəmir, getmək istəmir. Ancaq biz indi qayıtmalıyıq, Bakıya qayıtmalıyıq. Yol üstü Daşaltı kəndində dayanacaq, kəndə də baxacaq. Ondan sonra da istiqamət Bakı şəhəri. Hava qurbanım, hava da...
güneşli. Hava da açık bugün sema. Mavi sema. Şuşa'ya helalik diyelim. Helalik. Şuşa'nın girişinde Azerbaycan bayrağı dalgalanır. Ve bundan sonra ebedi dalgalanacaktır. Aşağıda da Laçın dəhlizidir. Hava da yine de bizimle hemreydi. Güneş yolumuzu ışıklandırır. Burada Şuşa Yarımstansiyasının binasıdır. Kısa müddet ərzində bu inşa edildi ve Şuşanı dayanıklı enerjiyle təciz edecektir. Geçen dəfə də yanvar ayında Şuşaya gələndə, Şuşaya yaxınlaşanda hava açıldı. Güneş bizi salamladı. Buradan da ah, Şuşanın qayaları görsəniz güzel. Çünkü biz hak yolundayız. İşimiz de hak. Tabiat de bizi salamlıyor. Çünkü bu Azerbaycan tabiatı. Burada Daşaltı kəndidir. Daşaltı kəndi ilə də tanış olacaq. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşa rayonunun Daşaltı kəndinə gəldilər. O böyük kirtlarım. Bu yeni Daşaltı hesabı. Uzaqdakı yoxsa yaxın? Uzaqdakı o belə üstü. Böyük kirt odur. Bəli, bəli. Şuşa
binanın su mənbələrinin biri. O yəni bir 10 nəfərlə gəlir, bu hangızını çəkir. O da köhnə daş al. Bizim bu hərbiçilər oradan gəliblər də. Erməni qəsbkarları tərəfindən 1992-ci ildə işğal olunan Daşaltı kəndi də hər tərəfli terrora məruz qalıb. Prezident İlham Əliyev kəndin bərpası ilə bağlı tapşırıqlarını verdi. Daşaltı kəndinin görüntüləri həm sağ tərəfdə, həm də bax, sol tərəfdə. Daşaltı kəndi də işğalçılardan azad edilib. Məhz bizim müzəffər ordumuz Daşaltıdan qalxaraq Sıldırım qayaları qət edərək Şuşaya daxil oldu. Qabaqda da Böyük Kirs dağı. Azərbaycanın gözəl təbiəti gözümüzün önündədir. Hansı tərəfə baxsan gözəllik, yaşıllıq Azərbaycan torpağıdır. Qarabağ torpağıdır. Bundan sonra əbədi yaşayacaq Azərbaycan xalqı burada. Prezident İlham Əliyevin bu dəfəki Şuşa səfəri də tarixi əhəmiyyətlə seçildi. Dövlətimizin başçısı bu dəfə Şuşada həyata keçirilən işlərin gedişi ilə yaxından tanış oldu. Bütün bu layihələr bir daha sübut edir ki, Azərbaycan tez bir zamanda işğaldan azad olunan bütün ərazilərdə həyatı yenidən qaytaracaq.